Biri var idi, biri yox idi. Bir qarı var idi. Bu qarının Cırtdan adında nəvəsi var idi. Bir gün Cırtdan gördü ki, qonşu uşaqları meşəyə odun yığmağa gedirlər. Tez gəlib nənəsinə dedi: "Ay nənə, mənə də icazə ver, uşaqlarla gedim." Qarı icazə verdi. Uşaqları çağırıb hərəsinə yağ-yaxmacı da verdi. Cırtdanı da onlara tapşırdı. Yolda Cırtdan yerə oturub dedi: "Nənəm məni sizə tapşırıb. Məni dalınıza alıb aparın." Yoldaşları onu növbə ilə dallarına alıb apardılar. Onun yerinə odun da yığdılar. Sonra hər kəs öz odununu şələ bağlayıb dalına aldı. Cırtdan yenidən dedi: "Nənəm məni sizə tapşırıb. Mənim odunumu da götürün." Uşaqlar əlacsız qalıb onun da odununu dallarına götürdülər. Onlar bir xeyli getdikdən sonra axşam oldu. Qaranlıq qovuşdu. Yolu azdılar. Meşədən çıxanda gördülər ki, bir tərəfdən işıq gəlir, o biri tərəfdən isə it hürür. Uşaqlardan biri dedi: "İşıq gələn tərəfə gedək." Digər uşaq isə it hürən tərəfə gedək dedi. Bilmədilər ha tərəfə getsinlər. Cırtdan dedi: "İt hürən tərəfə getsək, it bizi qapar. İşıq gələn tərəfə gedək ki, bəlkə yolu tapa bildik." Uşaqlar işıq gələn tərəfə gedib bir divin evinə çıxdılar. Div onları görəndə sevinib öz-özünə dedi: "Yaxşı oldu. Gecə onları bir-bir yeyərəm." Uşaqlara biraz çörək yedirdib yatırdı. Gecədən biraz keçdikdən sonra div uşaqların birini yemək istədi. Uşaqların yatıb yatmadığını bilmək üçün dedi: "Kim yatmış, kim oyaq?" Bu sözü eşidəndə Cırtdan tez başını qaldırıb dilləndi: "Hamı yatıb, Cırtdan oyaq." Div soruşdu: "Cırtdan, niyə yatmırsan?" Cırtdan dedi: "Nənəm mənə hər gecə qayğanaq bişirərdi, yedirib yatırardı." Div qalxdı. Tez qayğanaq bişirib Cırtdana yedirdi ki, bəlkə yatsın. Bir qədər keçdikdən sonra div yenə soruşdu: "Kim yatıb, kim oyaq?" Yenə Cırtdan başını qaldırıb dedi: "Hamı yatıb, Cırtdan oyaq." Div soruşdu: "Cırtdan, indi niyə yatmırsan?" Cırtdan cavab verdi: "Hər gecə nənəm mənə çaydan xəlbirdə su gətirərdi." Div ayağa qalxdı. Bir xəlbir götürüb çaydan su gətirməyə getdi. Cırtdan da tez yoldaşlarını oyadıb dedi: "Bu div bizi yemək istəyir. Qalxın, qaçaq." Uşaqlar tez qalxdılar. Qaçıb çaydan keçdilər. Bu tərəfdən də div nə qədər xəlbiri suya salıb qaldırsa da, gördü ki, xəlbirdə su qalmır. Axırda təngə gəlib qayıtmaq istəyəndə bir də gördü ki, uşaqlar çayın o tərəfindən gedirlər. İstədi sudan keçib uşaqların dalınca düşsün, amma keçə bilmədi. Axırda onlara səsləndi: "Ay uşaqlar, sudan necə keçdiniz?" Hazır cavab Cırtdan yenə tez cavab verdi: "Get bir dənə dəyirman daşı tap, boynuna keçirt, özünü suya at, onda keçərsən." Div Cırtdanın sözünə inandı. Gedib bir dəyirman daşı tapdı, boynuna keçirdi, özünü suya atdı. Suda boğulub öldü. Uşaqlar da evlərinə sağ-salamat çatdılar.